Salam, axşamınız xeyir olsun dəyərli YouTube izləyicilərimiz. Bugün sizə həm evin, həm torpağın kupçası olan belə bir gözəl, geniş həyəti olan həyət evimizi təqdim edəcəm. Videomuzu sona qədər izləyin. Bütün məlumatlar videonun daxilində qeyd olunur. Evimizin yerləşmə yeri Zabrat Məhəmmədli yoludur. Zabrat dairəsindən üzü Məhəmmədli dairəsinə gedən yolda. Yoldan da təxminən 100 metr məsafədə yerləşir. 2,2 sot torpaq sahəsində yerdən 6 daş kürsüdə tikilib. 3 otaq 100 kvadrat evin ümumi sahəsidir. Qazı, suyu, işığı daimi fasiləsizdir. Hər bir şəraiti olan evdir. Evin həyəti tamet daşlarından döşənilib. Həyətinə bir neçə maşın rahatlıqla daxil ola bilər. Sol tərəfdən evin ətraf hissəsinə keçib baxmaq mümkündür. Padvanlı girişi sağ tərəfindən yerləşdirilib. Evin çardağına da girişi var. Paket kupça ipotekaya yararlı, qiyməti 70 min manatdan satışa çıxıb. İnşallah ki, real alıcılarımıza qiymətində endirim olunacaq ev sahibi tərəfindən. Hər bir tərəfi yaşayış olan yer. Evin 100 metr məsafəliyindən Koroğlu şəhər daxili bütün marşrut xətləri keçir. Bura evimizin dəhlizi hissəsidir. Dəhlizə daxil olduqda solda gəlir evin mətbəxi. Hər bir divarı qoşa daşla tikilib, evin tikintisi zamanı da yüksək keyfiyyətli materiallardan istifadə olunub. Kombi sistemi çəkilib. Pəncərələri geniş şəbəkə pəncərə, pollar laminat, evdə yaşayış olunmuyub. Məlumatını bir daha təkrar edirəm. Zabrat Məhəmmədli yolu yola yaxın 2,2 sot torpaq sahəsindədir. Yerdən 6-7 daş kürsüdə tikilib. 3 otaqlıdır. Hər tərəfdən qoşa daşla tikilib. Hər bir otağın geniş pəncərəsi, qaz, su, işıq daimi fasiləsizdir. Sayğaclarında hər biri qoyulub. Qiyməti 70 min manat. Əlavə nə sualınız olarsa buyurun zəng edin, məlumat alın. İzlədiyiniz üçün təşəkkür edirəm. Göz haqqınızı halal edin.